Mənə bir ömür verildi, yaşayım səvablarımla, düzəlim sabahlarımla. Nəfəsim durunca qaçsam xoş əməllərin dalınca, hətta nəfsim orada olsa başı vermərəm qılınca. Bir ömür də azdı məncə keçirim əzizlərimlə, bəxtəvərliyin də görsəm yenə azdı gözlərimlə. O ömür ki bir də təkrar verilən deyil nə etsəm, qısadır uzun da olsa uzanarmı tövbə etsəm. Mən də razı, siz də razı. Hər ömür müvəqqəti imiş, amma çox dəyərli imiş. Boşa verdiyim zamanlar neçə şəxsin həsrəti imiş. Mənə bir zaman verildi, onu pulla almaq olmaz. Saatım qızıl da olsa dayanar nə vaxtsa bir gün. O gedər, yerində qalmaz. Elə tez gəlib keçir ki, 30 il qabaqki şəklim elə bil dünən çəkilmiş. Orada saçlarım yerində, yoxdur bir qırış üzümdə, duruşumda bir cavanlıq, həyat eşqi var gözümdə. İndi saçlarım tökülmüş, əyilib belim bükülmüş. Zaman öz işin uğurla gördü, göstərir yaş özünü. Hamı baxsın, ibrət alsın və qocalmağın düşünsün, heyif etməsin kaş özünü. Mənə bir ürək verildi, ona çox əziyyət etdim. O mənim üstümə gəldi, mən onun üstünə getdim. İçi kimsəsiz otaqlar, sonra mənasız qonaqlar ora daxil oldu bir gün. Biri dost adıyla gəldi, biri yar adıyla gəldi. Tanımaq deyildi mümkün. Neçə yaxşı dost itirdim, ümid axtaran gecəmdə. Adı olmayan məzarlıq salınıb könül küçəmdə. Keşiyində mən dururdum, bu ürək mənim deyilmiş. Bir ilahi sevgi bəsdir, bu yalancı sevgilər də gərəyim tənim deyilmiş. Mənə bir qələm verildi. Mənə bir qələm verildi, yazı mən yazılmayandan. Sizə bir şeir düzəldim, yazılıb pozulmayandan, ağılın düşündüyündən, hər dilin hünər göstərib deyə bilmədiklərindən, məzlumun payın yeyəndən, gecə ac yatan uşağın yeyə bilmədiklərindən, bağbanı ölən ağacın barının satılmağından, uşaq həsrəti ilə hər gün yanan alənin önündə uşağın atılmağından, çoxu kirlənən həyatda ananın təmizliyindən, xəstə övladın yanında ata çarəsizliyindən, sonuncu sinifdəykən ali məktəb arzusundan, atanın kasıblığından, təhsil haqqı qorxusundan mən olan şeyləri yazdım. Nə şişirtdim, nə böyütdüm. Bu olan hadisələrdir. Yazıb hər birin köçürtdüm. Nə şeirdir, nə qəzəldir. Nə yazıb Xuda gözəl. Nə yazıb Xuda gözəl.